Şəki şəhər rayon polis şöbəsinə şəhərin Bağbanlar küçəsində yerləşən çayxananın xüsusi karantin rejimi qaydalarına zidd olaraq gizli fəaliyyət göstərməsi barədə məlumat daxil olub. Polis əməkdaşları tərəfindən keçirilən tədbir zamanı qeyd olunan ünvana baxış keçirilib. Obyekti işlədən Vüqar Bəkirovun karantin qaydalarını pozaraq kənar müştəriləri qəbul etdiyi məlum olub. Xüsusi karantin qaydalarını pozan icarədar və müştərilər barəsində İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsi ilə protokol tərtib edilərək cərimələniblər. Çayxana icarəyə verilsə də, gemin nəzdində fəaliyyət göstərdiyi üçün gemin direktoru Əhliyar Hüseynov polis şöbəsinə dəvət edilərək qanuna uyğun tədbirlər görülüb, profilaktik söhbətlər aparılıb. Çayxananı işlədən Vüqar Bəkirova isə xəbərdarlıq edilib və sərtləşdirilmiş karantin rejimi müddətində təkrar qaydaları pozacağı təqdirdə barəsində daha ciddi tədbirlərin görüləcəyi diqqətinə çatdırılıb. Karantin vəziyyətini bildim, səhv olaraq gəldim, açdım, işlətdim, bir səhv eləmişəm.